Heykəl bir xalqın təkcə öz keçmişinə, tarixinə, mədəniyyətinə olan bağlılığı deyil. Həm də o, xalqın öz övladına, sayılıb seçilən övladına olan sayğısı, hörmətidir. Şəxsiyyət yetişdirmək isə hər bir xalqa məxsus olan xüsusiyyət deyil. O, yalnız nəcib soykökü olan millətlərdə olur. Azərbaycanın belə əsilli övladlarından biri də Nəriman Nərimanovdur. Onun haqqında fikirlər hər zaman ziddiyyətli olub. Amma bu ziddiyyətlərin fonunda Nərimanovun ictimai-siyasi xadim, publisist, pedagog, dramaturg, nasir, həkim olması kölgədə qalmır. O, 1894-cü ildə Bakıda ilk qiraətxananı açıb, ilk arxivi yaradıb, ilk konstitusiya da onun adı ilə bağlıdır. Ədəbiyyatçı kimi Bahadır və Sonan milli romanının, eləcə də Nadir Şah adlı ilk tarixi faciənin müəllifidir. Bu şəhərin ən hündür heykəli də ona məxsusdur. 1959-cu ildə heykəltaraş Cəlal Qaryağdı bu heykəlin eskizini çizməyə başlayır. 1966-cı ildə eskiz layihə təsdiqlənir. Amma heykəlin ucaldılması məsələsi ləngiyir. Səbəb Bakıdakı ermənilərin Moskvaya göndərdikləri şikayət məktubları olur. Bakıda milliyyətçi Nərimanova heykəl ucaldılır başlıqlı yazılara görə, məktublara görə heykəlin burada ucaldılması ləngiyir, məsələ uzanır. 1969-cu ildə Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilən Heydər Əliyev bu məsələni diqqətində saxlayır və heykəlin ucaldılması üçün böyük səy göstərir. Təbii ki, nəticə də əldə olunur. Beləliklə, Nərimanovun heykəlinin ucaldılmasının icazəsi alınır. Nəriman Nərimanovun 100 illiyi münasibəti ilə ucaldılan bu heykəl indiki yerinə qoyulur. Bu dəfə isə ermənilər Nərimanovun heykəlinin Kirovun heykəlindən hündür olmasını bəhanə gətirərək heykəlin qısaldılmasını tələb edirlər. Artıq hazır olan abidənin özünü qısaltmaq mümkün olmadığı üçün heykəlin postamenti qısaldılır. Hündürlüyü 20 metr olan heykəlin altlığı 12 metr olur. Nəriman Nərimanovun abidəsinin və adının əbədiləşdirilməsi ilə bağlı Ulu Öndər Heydər Əliyev 1990-cı ildə Ulduz jurnalı üçün jurnalist Elmira Əmraq qızına verdiyi müsahibədə belə deyir. Nərimanovun abidəsini qoymaq bizim üçün nə qədər çətin olub. İki dəfə Suslovun, Brejnevin yanına getdim. Ancaq onlara Nərimanov barədə başqa informasiyalar vermişdilər. Əjdər İbrahimov, İsa Hüseynovla birlikdə Mosfilmdə Nəriman Nərimanova həsr olunmuş dəyərli film çəkmişdi. Bizdən qabaq filmə Moskvada baxmışdılar və ermənilərin təsiri altında olan mərkəzi komitənin bəzi məsul işçiləri həmin filmi qadağan etmişdilər. Bir sözlə, filmi buraxmırdılar. Nə yubiley keçirməyə, nə də abidəni qoymağa imkan vermirdilər. Çalışdım, mübarizə apardım, neçə adamı inandırdım və axır ki, istəyimə nail oldum. Mərkəzi komitədə Nəriman Nərimanovun 100 illik yubileyinin keçirilməsinə dair qərara nail oldum. Nəriman Nərimanovun yubileyini böyük təntənə ilə keçirdik. Bakıda möhtəşəm abidəsini ucaltdıq. Nəriman Nərimanov haqqında gözəl filmə də icazə aldıq. Təəssüf ki, Moskvada filmi müəyyən qədər ixtisar etdilər. Adını da dəyişdirdilər. Əvvəl adı Doktor Nərimanov idi. Nəriman Nərimanovun adı geniş yayılmasın deyə adını Ulduzlar Sönmür qoydular. Onun ev muzeyini yaratdı. Söhbət təbii ki, bu muzeydən gedir. 1913-1918-ci illərdə Nəriman Nərimanov ailəsi ilə birlikdə bu evdə yaşayıb. 1977-ci il 6 noyabr tarixində Ulu Öndər Heydər Əliyev bu muzeyin açılışını edir, qırmızı lenti şəxsən özü kəsir və təbii ki, muzeyin ilk ziyarətçisi də elə Ulu Öndər özü olur. Muzey 4 ekspozisiya zalından ibarətdir. Bu otaq Nərimanovun yemək otağıdır. Burada sərgilənən eksponatlar 1870-ci ildən 1920-ci ilə qədər olan dövrü əhatə eləyir. İkinci otaq Nərimanovun həkimlik elədiyi otaqdır. O xəstələri məhz bu otaqda qəbul edirdi və bu otağın hətta girişi də ayrı olub ki, öz ailə üzvlərini narahat eləməsin. Onu da qeyd edeyim ki, Nərimanov cümə axşamları xəstələri pulsuz qəbul edib. Hətta kasıb xəstələrin reseptinin arasına pul qoyduğu da xatirələrdə deyilir.
Digər otaq isə qonaq otağıdır. Nərman Nərmanovun Gülsüm xanımla nigahı toyu da məhz bu otaqda baş tutub. Daha sonra bildiyiniz kimi Nərmanov çox gözəl tar ifa edib. Onun tarı buradadır. Daha sonra muzeydə onun yeganə geyim əşyası olan bu qaragül papaq da bu muzeydə sərgilənir. Siz həmçinin burada Nərmanova məxsus olan Ericsson telefonunu bu yazı masasında görə bilərsiniz və bu yazı masasının üzərində olan muzeyin çox dəyərli eksponatlarından biri də Nərmanovun oğluna yazdığı bitməmiş məktubudur. Sonuncu ekspozisiya zalı isə gördüyünüz bu yataq otağıdır. Bu otaqda daha çox Nərmanovun ailəsinə məxsus olan əşyalar sərgilənir. Elə özünün də burada əşyaları az deyil. Onun cib saatı, təsbehi də dəyərli eksponatlar sırasındadır. Beləcə Heydər Əliyevin gərgin və davamlı səyləri sayəsində Nərman Nərmanov Şərqin ən böyük figuru kimi tanıdıla bilir və Nərman Nərmanovun bugün könüllərdə yaşamasında, paytaxtın ən hündür heykəlinə çevrilməsində ümummilli lider Heydər Əliyevin imzası var.